etmişsə, necə müharibə şəraitində itirmişsə, geri alacaqsa və müharibə şəraitindən geri alacaq. Başqa heç bir variant düşünmürəm. Əlimizdən bir şey gəlmir, amma mənfidir. Erməni jurnalisti gəlib informan sağlar, cəmiyyəti görür, baxır, necə insanlar yaşayır, neyir. Yəni ki, məlumatın ağda verilməyi düzgün şərtdir. Bununla bağlı təbii ki, fikrim mənfidir. Hesab edirəm ki, yəni heç bir halda yəni tolerantlıq və s. bununla bir əlaqəsi yoxdur. Ki, biz erməniləri qarşılayaq, yəni idmandamı, siyasətdəmi və yaxud hər hansı bir sahədə mən əleyhinəyəm ermənilərin hər hansı bir iş görməyi. Gəlirlər, mən nə deyə bilərəm ki? Gəlsinlər, elə buradakı gözəlliklər görsünlər, elə ağıllar başlarına gəlsin ki, yəni təhsə Qarabağın alınmağına bir şey olur. Yəni, onsa inşallah da torpaqlar da qaytaracaq, yəni boş-boş fikirə xəyala dalmasınlar. Elə qoy gəlib görsün əbədir. Ərəblərə qucaq açan ölkəmiz indi isə ermənilərə qucaq açır və biz bu vəziyyətdə, nə bilim, bilmirik, həzz alaq, sevmək, üzülək, kədərlənək, bilmirəm. Mənim fikrim pozitivdir. Ona görə ki, erməni jurnalistinin Azərbaycana gəlməsi, azərbaycanlı jurnalistinin Ermənistana getməsi mənim düşüncəmə görə normaldır. Çünki bu, onların peşə xüsuslarına bağlıdır. Hani onlar öz xidməti borclarını yerinə yetirirlər. Mən bir jurnalist olaraq bu fikrin əliyim. Ona görə ki, Ermənistan düşmən bir ölkədir. Ona görə düşmən bir ölkənin jurnalistlərinin Azərbaycana gəlməsinin mən tərəfdarı deyiləm. Məncə normal olur. Nəyə görə? Elə bir dəqiq fikrim yoxdur bu arada. Çünki əsas, belə deyək də, çox inkişaf desək, əsas jurnalistlərin yazdığı mövzularla bağlıdır. Ona görə normal baxıram. Olmalıdır ki, biz nədənsə məlumatlı olaq, bilək ki, nədir, necədir. Yəni, həm onların bizə gəlməyə, həm bizim onlara gəlməyə. Bu normaldır. Yəni, bu müharibəyə, nəyəsə, başqa bir şeyə aid etmək olmaz. Əslində, ümumi götürəndə mən fikirləşirəm, burada qəbahət bir şey yoxdur. İstəyərəm ki, gəlsinlər bizim ölkəmizə gedən inkişafdan, belə deyim də, məlumat toplasınlar və yaxud da bizim jurnalistlərimiz şəxsən geçsin Ermənistanda hazırkı vəziyyət barəsində ümumi bir fikir formalaşdırsın. Amma düşünəndə ki, yəni vətəndaşların böyük əksəriyyətində bu qıcıq yaradır, mən də fikirləşirəm ki, bundan qaçmaq lazımdır. Vətən qeyrətindən tam obyektiv mövqədən yaltaqlıqdan uzaq olacaqlarsa, əlbəttə ola bilər ki, onlar bilsin ki, bəli, tabi Ermənistana gedəndə də bilsinlər ki, torpaq bizimdir və bu işğaldan qurtarmaq lazımdır. Erməniləri torpaqlarımızdan təmizləmək lazımdır. Bu nəsəni çox istəyir. Bu, olan gəlmək bizim ümumiyyətə təhqirdir, bizi alçaldır. Olan nə ki, buna gəlmək? Hətta buradakı olan gizli erməniləri də buna qovmaq lazımdır. Bir Azərbaycan vətəndaşı kimi, bir Azərbaycan ziyalısı kimi fikir müxtəlifliyi olsa hamıza var. Neçə adam danışırsan, hərənin öz fikri var. Bəli. Biz düzdür deyirik, ermənilərlə bizim düşmənçiliyimiz indi yox, çoxdan var. Ancaq hər halda neçə vaxtlar dalaşmışıq da, barışmışıq da, bu həyatda bütün millətlər olub. İngilislər, fransızlarla müharibə ediblər, İspanlarla ediblər, Avropa dövlətləri bir-birini o qədər inkilizasiya vaxtı öldürüblər də, döyüblər də, müharibə ediblər, axırı barışırlar. Bizim də Qafqazdan nə olar köçəsidir, nə biz. Geç-tez barışmağa məhkumuq. Ancaq indi hal-hazırki vaxtda, deyirsiniz, jurnalistlərlə bağlanıb fikirəm deyilər ki, jurnalistlər xalqın güzgüsüdür. Bu erməni xalqın güzgüsü olan jurnalistlər gəlsin, burada Azərbaycan xalqından üzr istəsinlər. Çünki onlar nə ediblər, onlar bizə ediblər, biz onlara şey eləmədik. Bizdən üzr istəsinlər. Ondan sonra bizim jurnalistlərin ora getməyə, necə deyim, haqqı var. Birinci onlar gəlsinlər və bizdən üzr istəsinlər. Bax, bu qədər. Cavabım buradır.